Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Günel Zeynalovanın iş adamı Gökhan Gözlə sevgili olması iddia edilib. Bir az axşam azı istinadən xəbər verir ki, Vadi İstanbulda obyektivlərə tuş gələn ifaçı onunla bağlı sualları cavablandırıb Günel bildirib ki, Gökhan onun adından istifadə edərək gündəmə gəlmək istəyir Gökhan bəy xəyal görür. Gündəmə gəlmək üçün adımdan istifadə etdi. Belə bir şey yoxdur. Bugünə qədər həm səsim, həm də davranışımla varam. Bugündən sonra da belə çirkin halların içində olmaq istəmirəm. Müğənni əlavə edib ki, Gökhan ona çiçək göndərib, onu tanımıram konsertimə gəlib və çiçək göndərib. Sonra da eşq yaşayırıq deyə açıqlama verib. Axmaqlıqdır. Məni minlərcə insan dinləməyə gəlib etdiyi hörmətsizlikdir. Tamamilə yalandır.